Salam əziz izləyicilər, hər kəs xoş gördük. 13 sentyabr 2024-cü il. Gördüyünüz bu bozqulaq yanıb alalı mal Tərtər rayonunda satılır. Buyurun baxın dəyərli izləyicilər. Mal sahib dediyinə görə 2 ayda doğub. Gördüyünüz altındakı bu bala dişidir, yəni dişi bala inandı. Mal sahibi deyir, çox sakit maldır, fağır maldır. Kim istəsə gəlsin, səhər axşam saxsın. 8-9 litr arası təmiz süd verir gördüyünüz bu mal. Qiymətin 2450 manata deyir. Real alıcı olsa, təbii ki, aşağı yeri var. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsə öncədən təşəkkür.